Aziz dostlar, bir neçe gün bundan önce ben Sumgayet'te okucularla görüşürdüm ve orada bir 600-700 insan var idi. Onların arasında şehit anaları da var idi. Tabii muharebeden danıştık ve ben danışanda dedim ki, hele bir yıl bundan önce ben Rus kanallarda danışanda bizim komşularımızdan, onlar bana dediler ki, siz ticaret halkısınız, biz ise asker halkıyız. Ona göre o birinci muharebede biz size galip gelmişik ve ne kadar sizin topraklarınızı almışık. İndi gazeten değiller bazıları ki bu Çingiz hürmetsizlik geliyor şehitlere. Bu hamısı yalandır, ona göre ki şehitlerin arasında benim bir neçe kovumum var. Ağdam'dan, Füzuli'den. Benim kardeşim var Şuşa'da helak olan. Ve umumiyetçe ben hemşe demişim ki, biz neçe min şehit edilmişik, Allah onlara hamısına rahmet eylesin. Ona göre ki onlar hamısı kahramandılar. Niye göre? Silahsız, tanksız, topsuz onlar mübarizə aparırdı. Yalnız Ağdam'dan 6000 insan helak olmuştu. Ama ben niye göre bununla razılaşmıyorum ki? İki eyni muharebe olup. Ona göre ki 20, 30, 40 ildən sonra bizim nevelerimiz bizden soruşacak. Yaxşı, Xocalı'ya gelende niye göre ordumuz onu müdafiə eləmiyib? Baxmayaraq ki, Xocalı'da 4 milli qəhrəman olub. Ona göre ki, ordumuz olmayıb. Bizim o vaxt ordumuz olub. Qəhrəmanlar çox olub. Neçə min insan itirmişik. 1 milyon qaçqın olub. 20% torpaqlarımızı itirmişik. Ama eğer o vaxt Ümummilli liderimiz Heydər Əliyev gelmeseydi, belki daha çok itirirdik. O bizi xilas elədi, bu müharibəni diyandırdı. Biz isə o vaxt yalnız hakimiyyət mübarizəni fikirləşirdik burada Bakıda və bizim könüllü batalyonlarımız vuruşurdu cəbhədə. Ona görə mən qonşularımızla qəti razı ola bilmərəm. Biz ticaret xalqı deyilik, biz qəhrəman xalqıyıq. Görürüz ne kadar şehit o muharebədə vermişik və 3000'e yaxın şehit burada vermişik. Ama bu axırıncı müharibədə bizim müstəqil ordumuz olub, bizim iqtisadımız olub, bizim pulumuz olub, bizim imkanımız olub və bizim prezidentimiz olub və onun iradəsi olub. Ona görə mən bunu dedim. Mən hələ bunu bir il bundan öncə demişdim və bir ay bundan öncə yazmışdım. Görürüz o vaxt oxuyanlar heç kəs buna fikir vermədi. Dönə haqqını yazıb ki, yaxşı bu necə olur? Bir ay bundan öncə bunu yazıb deyib, bir ildir bunu deyir. Ama indi başlar buna fikir verməyə. Nə olar? Ama gənə deyirəm, öz gözlərimizə də inanmıyoruz. Bu qəsdən videonu belə çekiblər ki, birinci hissə orada olmasın. Ama görürüz, baxırız orada neçə yüz adam oturmuşdu. Onlardan soruşuruz. Necə olub və necə mən danışmışam. Mən hələ o vaxtda demişdim bu məsələni. Amma indi nə eləyək ki, istəmirlər bəziləri qulaq asmağa. Qoy belə də olsun. Sağ olun.